kanalını çizleyicilere her birinizi selamlıyorum. Halihazırda gün orta saatlerde. Herkese diğerdim Azerbaycan tarihinde böyle büyük bir cihat görülmüyor. Gelir ki bu post, bakın. Karantin postunun düz yakınlığında yerleşir. Buradan torpaq yoldan gelmek isteyenleri polis emektaşları burada saklayarak geri geldikleri istiqamete gönderirler. Ara geçti. Hadi haydi arkaya. Necədir vəziyyət? Nə olub? Kim yolda qalıb? Salam elək. Kim yolda qalıb? Millət yolda qalıb, bu yükü gündədir. Bax, maşınlar qızdırır, hamı yolda. Bəli, bəli, maşınlar qızdırır. Aç, susuz, bəs, deyirsiniz şükür. Şükür, qada, ilahiyə şükür. İlahiyə şükür. Bax, nəyə görə belə olur, belə tıxac yaranır? Karonlar. Yolda kalan daha bir avtomobil görürsünüz. Hava inanın o kadar istedir ki ne avtomobiller tab getirmir ne de ki insanlar. Bəli insanlar, torpaq yolladı hal-hazırda, torpaq yolundan gələnlər çıxa bilmirlər, əsas yola əziyyət çəkirlər. Bəli, bəli. Gəldik. Çötür. Komandir, o zolağı aşmaq lazımdır. Baxın, təcili yardım avtomobili ağır vəziyyətdə olan xəstəni məcburi olaraq torpaq yolundan hal-hazırda aparır. Çünki buradakı tıxaca girmək mümkündür. Artıq elə bir həd gəlib çatıb insanlar nə təcili yardım olsun, nə polis olsun yol verirlər. Yolda başqa avtomobillər də biz gördük, torpaq yola daxil olan. Gördüyünüz bu yerdə torpaq yolundan gələn avtomobillər toqquşub. Bura ələtdi. Ələtdə də kənar torpaq yol var ki, tıxacdan canını qurtarmaq istəyənlər var. Bu yoldan gedir. Bəli, daha bir avtomobil yolda qalıb, görürsünüz. Bugün belə mənzərlər burada çox yaşanıb. Çox avtomobillər istidən qızdıraraq, baxın, yolda qalıblar. Avtomobilimdə bir 20 litrə yaxın su gətirmişdim. İnanın ki, hamısını yolda kalanlara verdim.